Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. TV8 telekanalında yayımlanan Survivor All-Star yarışmasının yayımında 2 həftəlik dəyişiklik olunub. Big Az Axşam Aza istinadən xəbər verir ki, futbol üzrə Çempionlar Liqasının televiziyalarda məcburi yayımlaması səbəbilə proqram 27-28 may və 4-5 aprel tarixlərində yayımlanmayacaq. Qeyd edək ki, Survivor All-Star yarışmasında məşhurlar və könüllülər komandalarındakı iştirakçıların yerləri dəyişdiriləcək, super əla əla qəşək qəşək maraqlı olacaq.